Tehrana dönürük. Azərbaycanda tələbələr Hökumət qəzetinin baş redaktorunu fitə tutub. Həm şəhəri onlayn qəzetinin baş redaktoru Abdullah Gəncə Tehranın Şərif Texnologiya Universitetində Tələbələr qarşısında çıxış edərkən İranın represiv əxlaq polisinə haqq qazanmağa çalışıb. Bu zaman da tələbələr 180 sək dəqiqə çəkib və onu kitə basıblar. Belə ki, o çıxışında deyib. Bizim Tehran'da əxlaq polisinə məxsus cəmi 5 ədəd avtomobil var. Onun da ikisi xarabdır, qaldı 3ü. Statın sonu. Bu anda tələbələri gülmək tutur. Pərt olan Abdullah ömründə yalan danışmamışam deyir və bu anda yenidən آ auditorیا نگریشانه سبب میشود که هیچ اجنه اینجا بچه من هستم. من آدمی نیستم که تو آموزش یه بار دروغ نگفتم. اطلاعاتی از کجا میگیری؟ به خود تو بخندید و اومد اطلاعاتی میگیری؟ انشالله بچه. اینگچ کرد شهرنده اطلاعشیار ایران رهبرلرین بانری یاندوبه. انشالله بچهای کرد. کل فردیس. Qərbi Azərbaycanda qəzəbli etirazçılar təkərləri yandıraraq Qoşaçay tranzit yolunu bağlayıblar. İranda narazı gənclər mollaların başından əmmamlarını vurub salmağa davam edirlər. Elə bax bu səbəbdən mollalar ən məamələri vurulub yerə atılmasın deyə onları parça ilə bağlamağa başlayıblar. İranın hökumət qüvvələri tərəfindən etirazlarda qətli yerinən günəy azərbaycanlı Hədis Nəcəfi adlı qızın ölümünün 40-cı günündə repressiv qüvvələr qəbristanlığa gələrək insanlara döyüş silahlarından atəş açıb və göz yaşardıcı qaz atıblar. Paşın qəzəbli matəm iştirakçılarının müqaviməti ilə rastlaşdıqdan sonra qaçmağa məcbur olublar. Xüsusi təyinatları tərqib edərək qovan etirazçı kütlə ölüm olsun diktatoru şüar səsləndirib İran hökuməti tərəfindən etirazlarda öldürülmüş qineyli gənc qadın Hədis Necəfin Kərat şəhərində 40 mərasimdə toplaşmış əhaliyə repressiv qüvvələr helikopterdən hissəs bombası və göz yaşardıcı qaz bombaları atıblar. <laughs> İranın Kəre şəhərində qəzəblənmiş etirazçılar hökumət tərəfindən öldürülən gənc qız Hədis Nəcifin 40 mərasiminə toplaşanlara qarşı repressiya həyata keçirməyə gələn polis maşınını yararsız hala saldı. Sosial mediada yayılan görüntülərə əsasən İranın repressiv hökumət qüvvələri Tehranın Laləzar məhəlləsində vətəndaşların motosikletlərini səbəbsiz yerə yararsız hala salıblar. İranın Kərəz şəhərində qəzəbli etirazçılar repressiv təhlükəsizlik qüvvələrinin məxfüs maşını aşıraraq yandırıblar. Bu dəqiqələrdə Təbrizdə repressiv hökumət qüvvələri güclü təhlükəsizlik tədbirləri həyata keçirir. İranın Kərəz şəhərində hökumət qüvvələri tərəfindən qətlə yetirilən gənc qız Hədis Necəfinin 40-ı günü qəzəbli əhali polis postunu yandırıb. Elə həmin 40 mərasimi ilə əlaqədar xalq izdihamlı görüş keçirərək İranın dini rəhbərinə qarşı kəskin şüar səsləndirib. İllər boyu cinayət ölüm olsun bu dini rəhbərə. Bu gün Kərəşəhərində etirazçılar küçə və yollarda izdihamlı yürüüş keçirərək İran hökumətinə və dini rəhbərinə qarşı şüarlar səsləndiriblər. Bu il qan ilidir, Seyid Əli devrilməlidir. İranın repressiv qüvvələri xalqın qarşısından rəzim aldı, qaçırlar. İsfahanda İranın hökumət qüvvələri etirazçıların qəzəbinə tuş gəlib. Belə ki, qəzəblə etirazçılar hökumət qüvvələrini daşqına gətirərək meydandan qovuldular. Tehranın Kəre şəhərində qəzəbli əhali hökumət qüvvələri tərəfindən öldürülən etirazçı gəncin 40-ı günü ilə bağlı kütləvi anti-hökumət aksiyalarını dağıtmaq gələn xüsusi təyinatları tərkislah edərək daş kəsəklə qanlarına qəltan ediblər. Bu dəqiqələrdə İranın Kəre şəhərində etirazçılar repressiv qüvvələrin daha bir maşını yandırdılar. İranın Rəş şəhərində xalq repressiv qüvvələri qarşı qızğın mübarizə apararaq onları meydandan quvur. bu gördüyünüz qadın isə avtobusda bəsizci şuarlarını hansız amma dələ silməyə çalışır